Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Rusya Azerbaycanla Ermənistan arasında sülh müqaviləsinin hazırlanmasına her cür kömək göstermeye hazırdır. Biz Ermənistan-Azerbaycan sərhədinin delimitasiyası ve Bakı ile İrəvan arasında sülh müqaviləsinin hazırlanmasına, o cümleden Rusya ərazisində yüksek səviyyəli üç tərəfli görüşlerin təşkili yolu ile bundan sonra da her cür yardım göstermeye hazırız. Her iki taraf için son derece hassas olan bu prosesler karşılıklı razılaştırılmış ve uzun müddetli hel yollarının aktarışını talep edir. Onun sözlerine göre danışıkların teferruatlarının açıklanması veya taraflerin mövqelerinin mətbuata müzakirəsi heç de hemşe faydalı olmur. Biz hemçinin iki ülkenin ictimaiyyeti ve ekspert icmaları arasında müntezem temaslara hazırlaşırıb. Birgə səylərin bu mühüm istiqaməti Ermənistan və Azərbaycan arasında münasibətlərdə etimad mühitinin formalaşmasına yardım etmək üçün nəzərdə tutulub. Onun sözlərinə görə Soçidə keçirilən sammitdə dəstəklənən üçtərəfli parlamentlər arası diyaloq da bu prosesə öz töhfəsini verə bilər. Müvafiq görüşlərin vaxtı yaxın zamanlarda açıqlanacaq. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.